Naxçıvan Universiteti isə fəaliyyətini dayandıracaq. Bu barədə də Elm və Təhsil Naziri Emin Əmrullayev məlumat verib. O bildirib ki, Naxçıvan Universitetinin tələbələri bu tədris ilinin sonuna qədər təhsilini davam etdirəcəklər. Sonuncu kurs tələbələri diplomlarını Naxçıvan Universitetinin məzunu olaraq alacaqlar. Aşağı kursda oxuyan tələbələr isə digər ali təhsil müəssisələrinə köçürüləcək. Nazir onu da bildirib ki, özəl ali təhsil müəssisəsi olan Naxçıvan Universitetinin bağlanması təsisçinin qərarıdır.